Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Salamlayıram hər birinizi. Yasamal rayon İnşaatçılar metrosunun tam çıxışında yerləşən Qələbə Rezidens yaşayış kompleksində bax gördüyünüz belə bir gözəl mənzil sizlərə təqdim edəcəm. Mənzilimiz bir otaqdan iki otağa ideal PDK olunub. Tam əşyalı satılır, bütün əşyalar var. Kupçalıdır, ipotekaya yararlıdır. Bax gördüyünüz bura mənzilimizin hol hissəsidir. Bura isə mənzilimizin yataq hissəsidir. Ümumi sahəsi 56 kvadrat metrdir. Real alıcılara endirim olunacaq. Əşyalar hamısı qalır. Kirayə vermək üçün də ideal bir mənzildir. Bura gördüyünüz mətbəx hissəsidir. Rahatlıqla 700 manata kirayə verə bilərsiniz. Bura isə sanitar qovşağıdır. Sənədlər tam qaydasındadır. Bir otaqdan iki otaq ideal PDK olunub. 19 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Əlavə məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.